Heç olmaq istəməzdim ürəyimin yerinə. Yenə sənin nəğməndir. Sən səslənir otağımda. Sən sevmək istəyirsən ikimizin yerinə. Qorxudan ölən sevgi ölsə ilə yaxşıdır. Ürək oxusun gərək səsimizin yerinə. Öz yerinə sevməyi bacarmayan vəfasız. Sən necə sevəcəksən ikimizin yerinə? De kimdir taleyinin son açılan gülü? İndi kim ölməlidir birimizin yerinə? Məni sən öldürməsən çoxdan. Yadından çıxıb. Daha ölə bilməzsən ikimizin yerinə. Sevirəm söyləməklə, ölürəm söyləməklə sevgi kəma yetişməz. Əməlimiz yoxdursa sözümüzün yerinə. Sən get yaşa, vəfasız. Bu sevgi sənlik deyil. Ölməyə gecikmirsən ikimizin yerinə. Yox, əgər vaxtın varsa, gəl görüşək bu axşam. Səhər ikimiz ölək, ikimizin yerinə.